Quba rayon polis şöbəsinin dövlət yol polisi bölməsi və postpatrul xidmətinin əməkdaşları COVID-19-la mübarizə tədbirlərini davam etdirir. Polis əməkdaşları tərəfindən şəhər ərazisində keçirilən növbəti reyd zamanı həm sürücülər, həm də piyadaların pandemiya qaydalarına əməl etməməsi halları aşkar edildi. Qayda pozan şəxslərlə maarifləndirici söhbət aparıldı və pandemiya qaydalarına əməl etməyin vacibliyi onlara izah edildi. Həmçinin həm sürücülərə, həm də piyadalara tibbi maskalar paylanıldı. Sürücü tibbi maskadan istifadə etməmişdi və biz ona xüsusi qərargahın qoyduğu tələbləri izah elədik və xəbərdarlıq elədik ki, sürücüyə tibbi maskadan istifadə etmək lazımdır. İlk növbədə sürücünün sağlamlığı üçün bu önəmlidir və hər bir Azərbaycan vətəndaşının borcudur ki, bugünkü günü tibbi maskadan istifadə edək, koronavirus xəstəliyinə qalib gəlik. Fikrimdən çıxdı, şəxsi maşında tök olan zaman istifadə etmirəm. İndi bir daha belə hallara yol verməliyik. Sənə məsləhət görürəm ki, həmişə maskadan istifadə edəsən. Yəni, bu dəfə sənə xəbərdarlıq olunur, sizə bizim tərəfimizdən bir maska verirsin. Amma çalış bundan sonra tibbi maskadan istifadə elə. Yaxşı mı? Gələn dəfə belə halına qarşısın, sənə inzibati protokol tərtib olunacaq. Quba rayon dövlət yol polisi bölməsinin əməkdaşı Nail Əliyevin sözlərinə görə reydlərin keçirilməsində əsas məqsəd virusa yoluxmanı minimuma endirmək və sakinlərin sağlamlığını qorumaqdır. Həm piyadaların, həm sürücülərə qarşı həm maarifləndirici söhbətlər apardı. Tipi maskası olmayan vətəndaşlara qarşı şöbə rəhbərliyinin böyük bir təşəbbüsü də oldu ki, onlara tipi maskalar da paylanıldı. Qəsdən də yəni bu tipi maskadan istifadə etməyən şəxslərə qarşı da rayon polis şöbəsinin bir daha qeyd etdiyim kimi dövlət yol polisi əməkdaşları tərəfindən həm də postpatrul xidməti əməkdaşları tərəfindən inzibati qaydada tədbirlər gördü. Əsas məqsədimiz budur ki, nə qədər bir o qədər biz bu qaydalara riayət etsək, yəni tipi maskalardan istifadə olunsa, hesab edirəm ki, koronavirus bizə yox, biz koronavirusa qalib gəlmiş oluruq. Reyd zamanı daha çox vətəndaşlarla maarifləndirici söhbətə üstünlük verilsə də, qayda pozan 40 nəfərə yaxın şəxs barəsində protokol tərtib olundu. Quba rayon polis şöbəsindən verilən məlumata görə pandemiya dövrü ərzində reydlər davam etdiriləcək.